Axşamınız xeyirli olsun, hörmətli tamaşaçılar. Ana xəbər buraxılışı ilə qarşınızdayıq. Ölkə və dünya gündəmində baş verən əsas xəbərləri diqqətinizə çatdıracağıq. Əvvəlcə anonslarımız var, qısaca izləyək. Qarabağ Azərbaycandı. Bütün erməni ideologiyası yanlış idi. Nikol Paşinyandan etiraf. Baş nazir özündən əvvəl hakimiyyətdə olanların planlarını ifşa etdi. Ermənistan-Belarus münasibətləri gərginləşir. Paşinyanın çıxışından sonra İrəvan və Minskdəki səfirlər geri çağırıldı. Məni ailədən saymırdılar, buna görə nifrət hissi yaranmışdı. 5 doğmasını qətlə yetirən Əhməd Əhmədov istintaqa daha nələr danışıb. Biz bax öz latınımıza qayıdandan sonra bura sökülməliydi, amma tez dağıtdılar. Yasamaldakı ətçilər artıq tarixə qovuşur. Gədəbəydə utanç verici cinayət. 3 nəfər kənd sakininin boğazına ip keçirib küçələri dolaşdırdı. İndi isə xəbərlərimizi daha ətraflı təqdim edəcəyik. İlk olaraq başlayırıq günün əsas xəbərindən. Belə ki, Naxçıvan istiqamətində mövqelərimiz atəşə tutulub. Müdafiə Naziri bununla bağlı məlumat yayıb. Xəbərə görə, iyunun 12-si saat 10:05-dən 17:50-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Havuş, Ordubad rayonunun Nürgüt, Şahbuz rayonunun Güney Qışlaq yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini bir neçə dəfə atıcı silahlardan atəşə tutub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətlərdə cavab tədbirləri görülüb deyə Müdafiə Nazirliyinin məlumatında qeyd olunub. Ermənistan baş nazirinin parlamentin hökumət saatındakı bu dəfəki çıxışı cəsarətli bəyanatlarla yadda qalıb. Nikol Paşinyan qeyd edib ki, Qarabağ Azərbaycanın bir hissəsidir və Ermənistan cəmiyyətində Qarabağın öz müqəddəratını təyin etmə və status anlayışı yanlış başa düşülürdü. Çünki Ermənistan ictimaiyyətinin 1996-cı ildən Lissabon sənədinə çıxışı yoxdur deyə o vurğulayıb. Onun sözlərinə görə Ermənistanın klerikal, feodal elitası hakimiyyəti ələ keçirmək və saxlamaq üçün Ermənistan xalqını Qarabağla bağlı aldadıb və çaşdırıb. Qarabağla bağlı bütün həqiqət məhz budur deyə Nikol Paşinyan bildirib. Başçısı həmçinin erməni dövlətçiliyi, hakimiyyəti və cəmiyyətinə dair ideologiyanın bütünlüklə yanlış olduğunu qəbul edib. Biz hər şeyi yanlış, səhv başa düşmüşük deməklə Paşinyan görünür, SSRİ dağılandan ta ki Azərbaycan ordusu torpaqları işğaldan azad edənə qədər Ermənistan hakimiyyətinin öz ölkəsini və xalqını yanlış istiqamətdə apardığını etiraf edib. Nikol Paşinyan artıq kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını boykot etdiyini heç gizlətmir belə. Qurumdan çıxmaq Ermənistan hakimiyyətinin növbəti məntiqi addımı olacaq deyən Paşinyan əlavə edib ki, bununla bağlı bir ay, bir il və ya üç ildən sonra da qərar verilə bilər. Qeyd edək ki, baş nazir iyunun 12-sində parlamentə çıxış edərkən ölkəsinin təşkilatı tərk edəcəyini açıqlamış və başqa yolun olmadığını bildirib. Xatırladaq ki, Ermənistan artıq uzun zamandır ki, təşkilatın tədbirlərində iştirakını dayandırıb. Rusiya, Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə bağlı mövqeyinə aydınlıq gətirməyə çalışacaq və bunun üçün rəsmi İrəvanla işi davam etdirəcək. Bunusa Rusiya prezidentinin sözçüsü Dmitri Peskov deyib. Onun sözlərinə görə rəsmi Moskva İrəvanla münasibətlərin tərəfdaşlıq mühitində davam etdiriləcəyinə ümid vardır. İstənilən halda tərəfdaşlıq və müttəfiqlik əlaqələrini qoruyub saxlamağa ümid edirik deyə Peskov əlavə edib. Paşinyan deyəsən təkcə ölkəsinin üzvlüyünə son vermək yox, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını yerli dibli ləğv etdirməyə çalışır. Təsəvvür edin, erməni baş nazir ara yerdə Belarus prezidentinin də bostanına daş atıb. Lukaşenkonu günahlandırmağı azmış kimi onu bağışlamaq üçün şərtlərini də açıqlayıb. Bu andan etibarən Ermənistanın heç bir rəsmi nümayəndəsi Belarusa səfər etməyəcək. Mən bəyan edirəm ki, Aleksandr Lukaşenko prezident olduğu müddətdə
bir daha Belarus'a gitmeyeceğim. 44 günlük müharibə dövründə Azərbaycana dəstək verən, müdafiə edən Lukaşenko ilə Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının masasında əyləşib hansı məsələni müzakirə edim? Lukaşenko Ermənistandan üzr istəsə və ya Belarus Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatını tərk edərsə, İrəvanın KTMT-yə münasibəti dəyişə bilər. Paşinyanın Belarusla bağlı bu bəyanatı bəlkə də ilk növbədə boş bir bəyanat kimi səslənə bilərdi. Ancaq rəsmi İrəvan artıq Minskə qarşı diplomatik qaydada addımlar atmağa başlayıb. Belə ki, Ermənistan Belarusdakı səfiri Razmik Maryanı geri çağırıb. Bu barədə ölkənin Xarici İşlər Nazirliyinin mətbuat katibi Ani Badalyan bildirib. Onun sözlərinə görə səfir məsləhətləşmələr üçün İrəvana qayıdıb. Belarus Ermənistanın baş naziri Nikol Paşinyanın Minsklə bağlı impulsiv bəyanatlarını sakitliklə götür-qoy edir. Bunusa Belarusun Rusiyadakı səfirliyinin müşaviri Aleksandr Şpakovski bildirib. Onun sözlərinə görə ölkəsi Ermənistandakı daxili siyasi proseslərə, eləcə də İrəvanın xarici siyasətinə qarışmır. Eyni zamanda tərəfdaşların və müttəfiqlərin seçimi rəsmi Minsk üçün suveren məsələdir və bu halda ya o ya da bu yanaşması bizim üçün qəbul edilməzdir. Biz qardaş Azərbaycanla bütün sahələrdə, o cümlədən hərbi texniki sahədə qarşılıqlı əlaqədə olmuşuq və bundan sonra da bu əlaqələri davam etdirəcəyik deyə Şpakovski bildirib. Ermənistanın bu addımına qarşı Belarus da İrəvandakı səfiri Aleksandr Kanyuku məsləhətləşmələr üçün geri çağırıb. Bu barədə Belarus Xarici İşlər Nazirliyinin mətbuat katibi Anatoli Glaz məlumat verib. Biz hamımız görürük ki, Ermənistanda daxili siyasi vəziyyət nə qədər mürəkkəbdir. Ölkə daxilində qarşı durma necə sürətlə qızışır. Fərqli insanlar ağır emosional stresə fərqli müqavimət göstərirlər. Biz bunu başa düşürük, lakin Belarusun bununla nə əlaqəsi olduğunu başa düşmürük deyə diplomat əlavə edib. Davam edirik. Ermənistanın baş naziri Nikol Paşinyan anti-Rusiya mövqeyini bu dəfə Moskvanın ən yaxın müttəfiqlərindən olan Belarusa od püskürməklə nümayiş etdirib. Ekspertlər erməni baş nazirin sərgilədiyi yanaşmanın Ermənistan-Belarus münasibətlərinin gələcəyinə necə təsir edəcəyini şərh ediblər. İzləyək. Ermənistanın baş naziri Nikol Paşinyan Aleksandr Lukaşenkonun prezident olduğu müddətdə özünün və başqa bir erməni rəsmisinin Belarusa səfər etməyəcəyini bildirib. Belarusdakı səfirini geri çağırıb. Lukaşenkonun Ermənistandan üzr istəməsini tələb edən Paşinyan, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına münasibətinin dəyişəcəyini, yalnız Belarusun təşkilatı tərk eləyəcəyi halda mümkün olduğunu deyib. Maraqlıdır ki, Paşinyanın bu açıqlaması Lukaşenkonun bir müddət əvvəl Azərbaycana dövlət səfəri çərçivəsində Qarabağa getməsindən və Prezident İlham Əliyevə azad olunan ərazilərin bərpasına yardım təklifindən sonra verilib. Bəs Paşinyanın bu mövqeyi Ermənistan-Belarus münasibətlərinə və regiondakı proseslərə necə təsir edə bilər? Nikol Paşinyan kollektiv təhlükəsizlik müqaviləsini tərk etmək istəyirsə, buna görə Aleksandr Lukaşenkonu bəyanə gətirmək lazım deyil. Sadəcə olaraq uğursuz cəhdlərdən başqa bir şey deyil Nikol Paşinyanın atdığı addımlar. Görünür, indiki şəraitdə kifayət qədər ciddi təzyiqlərlə qarşı-qarşıya qaldığını, qərb qarşısında götürdüyü öhdəlikləri yerinə yetirmək iqtidarında olmadığını anladığı üçün də sağa-sola vurnuxmağa cəhd göstərir və indi də bəhanə olaraq Lukaşenkonun Azərbaycanda verdiyi bəyanatları ifadə edir. İstisna deyil ki, Paşinyanın bu açıqlaması həm də onun anti-Rusiya mövqeyinin təcəssümüdür. Çünki Belarus Rusiyanın ən yaxın müttəfiqlərindən biridir. Üstəlik, Nikol onsuz da KTMT-dən uzaqlaşmağın yollarını axtarır və Belarusun Ermənistana qurban verilməyəcəyini də bilir. Dolayısıyla, Paşinyan hiyləgərliyini növbəti dəfə işə salıb, bu prosesdən də öz qərb yönümlü maraqları üçün yararlanmağa çalışır. Paşinyan yenə də qərbin ona vermiş olduğu təlimatlar əsasında Rusiya ilə paralel olaraq Belarusiya ilə də Ermənistan arasında münasibətləri gərməkdədir. Bunu məqsədli şəkildə edir. Ayrıca olaraq Paşinyan bildirmişdi ki, KTMT-yə üzv olan ölkələr Azərbaycana yaxından dəstək olubdur. Buradan ayrı bir mənzərə ortaya çıxır. Hər şeydən öncə Paşinyan Azərbaycanla münasibətlərin normallaşdırılmasından, sülhdən danışarkən səmimiyyətdən çox-çox uzaqdır.
Qərbin Paşinyana çox da ciddi təklifləri yoxdur. Amma buna baxmayaraq, Paşinyan bugünə qədər içərisində mövcud olduğu əməkdaşlıq sistemlərindən Qərb tərəfindən uzaqlaşdırılmaqdadır. Bunun da acı nəticəsini Ermənistan görəcək. Təbii ki, Paşinyanın qərb yönümlü addımlarının və inteqrasiya meyillərinin heç bir perspektivi yoxdur. Çünki Ermənistanın taleyi daha çox region ölkələri ilə münasibətindən asılıdır. Bu baxımdan onun sərgilədiyi mövqe ilk növbədə ölkəsinin və xalqının taleyini sual altına alır. Paşinyan hökumət saatında çıxış etdiyi bir vaxtda parlamentdə gərgin anlar yaşanıb. Spiker Alen Simonyanla müxalif deputatlar, o cümlədən Hayastan fraksiyasının rəhbəri sabiq müdafiə naziri Seyran Ohanyan arasında insident olub. Ermənistan mediası xəbər verir ki, müxalif deputatlar Simonyanı deputat avtomobillərinin parlamentə girişinə məhdudiyyət qoymaqda ittiham ediblər. Seyran Ohanyan parlament tribunasına qalxaraq Alen Simonyanı yalan danışmaqda ittiham edib. Erməni spiker isə Ohanyanın özünün yalan danışdığını bildirib və onu parlamentin tribunasından qovub. Dörd ay əvvəl Bakıda 5 nəfər ailə üzvünü amansızlıqla qətlə yetirməkdə daha doğrusu təqsirləndirilən Əhməd Əhmədovdan daha bir xəbərimiz var. Cəmiyyətdə böyük rezonansı doğuran hadisə ilə bağlı təqsirləndirilən şəxsin istintaqa verdiyi ifadələr sadəcə insanın qanını dondurur. Əhmədin sözlərinə görə, ailəsində onu saymadıqlarına görə onlara qarşı nifrət hissi yaranıb və bu dəhşətli cinayəti törətmək qərarına gəlib. Bakıda baş verən dəhşətli cinayət hadisəsinin ilkin istintaqı tamamlanıb. 2 saz yaşlı olmaqla 5 ailə üzvünü amansızlıqla öldürməkdə ittiham olunan Əhməd Əhmədovun hadisəni anlaqsız vəziyyətdə törətdiyi sübut edilib. Təqsirləndirilən şəxsin psixoloji vəziyyətinin onunla istintaq hərəkətlərinin aparılmasına imkan vermədiyi aydın olub. Rəyə əsasən, Əhməd hadisəni törətdikdən dərhal sonra şübhəli şəxs qismində müstəntiqə ifadə verib, ailəsini öldürməsindən danışıb. Qafqazinfo Əhmədin həmin ifadəsini əldə edib. İstintaqla Əhmədin uşaqlıqdan psixoloji durumunun normal olmadığı, şizofreniyadan əziyyət çəkdiyi sübut edilib. Əhməd orta məktəbdə 9-cu sinifə kimi təhsil alıb, hərbi xidmətə yararsız hesab edilib. Amma yaxınlarının köməkliyi ilə Moskva şəhərində hansısa universitetdə ali təhsil alıb. Məni ailədən saymırdılar, buna görə nifrət hissi yaranmışdı, deyə ifadəsində bildirən Əhməd, ailə üzvlərini öldürməsinin səbəbini onu ailədən saymamaları, diqqət göstərməmələri ilə əlaqələndirib. Dediyinə görə, ailəsi ona ayrıca ev alıb, həmin evdə tək yaşayırmış. Tək yaşadığı üçün ailəsi ilə normal münasibətləri olmayıb. Amma hadisə günü atası onu evə gətiribmiş. Atası Mehman Əhmədov səhər yeməyi hazırlayan vaxt, Əhməd qəfil onu öldürmək fikrinə düşüb. Evdə atam və mən var idim. Birdən ağlıma gəldi ki, onu öldürüm. Mətbəxtdən bıçağı götürüb bir neçə dəfə zərbə vurdum. Öləndən sonra isə onun avtomobilinin açarını götürüb aşağı düşdüm. Ondan sonra maşına minib birbaşa bacım Elmiranın evinə getdim. Suraxanı rayonunda yaşayırdı. Elmira qapını açan kimi əlimdəki bıçaqla onu da öldürdüm. Qarşısına bütün ailəsini öldürmək məqsədi qoyan Əhməd, az yaşlı bacısı qızını da eyni üsulla həyatdan edib. Bundan sonra o bıçaqları meyitlərin yanına atıb, avtomobillə atasını öldürdüyü evə qayıdıb. Əhməd evin həyətindəki marketdən siqaret almaq istəsə də, satıcı əlinin qanlı olduğunu görüb ona siqaret verməyib. Mağazadan çıxdıqdan sonra isə anası ilə qardaşı Məhəmmədin evə gəldiyini görüb. Əhməd həmin vaxt yaxınlıqdakı mağazadan 20 manata balta alıb, onları da elə məhz bu balta ilə öldürüb. Balta ilə əvvəl anamı, sonra da qardaşımı öldürdüm. İşimi bitirdikdən sonra baltanı evin şkafında gizlədib aşağı düşdüm. Həmin vaxt ərazidə polis əməkdaşları var idi. Özümü şübhəli apardığım üçün məni tutdular. Atam, anam və bacımın məni ailədən saymamaları, diqqət göstərməmələri, ayrı yaşamaq istəmələri məndə onlara qarşı nifrət yaratmışdı. Qardaşımın və bacım qızının da gələcəkdə valideynləri kimi olacağını düşündüyüm üçün onları da öldürdüm ki, rahatlıq tapım. Bundan əlavə, daxilimdən gələn səs də onları öldürməli olduğumu deyirdi. Əhməd anasını öldürərkən qonşuluqdakı qadın şahid olub. Əhməd qadını təhqir eləyərək yaxın durmamasını deyib. Qonşu qadın evə qaçaraq polisə məlumat verib. Zərər çəkmiş şəxslərdən birinin yaxınının istintaqa verdiyi ifadəsində bir məqam da diqqət çəkir. İfadədə deyilir ki,
Hadisə baş verən gün atası Əhmədi Mərdəkanda yerləşən reabilitasiya mərkəzinə aparacaqmış. Oğlu ilə də bu səbəbdən görüşübmüş. Əlavə eləyək ki, Əhmədin əvvəllər cinayət törətməsi ilə bağlı istintaq heç bir məlumat əldə etməyib. O, qısa müddət atasının aldığı avtomobillə taksi fəaliyyəti ilə məşğul olub, ondan əvvəlsə barmen və ofisiant işləyib. Ekspert rəyi ilə anlaqsız olduğu sübut olunan Əhməd, məhkəmə qərarı ilə fəaliyyət qabiliyyəti olmayan şəxs kimi qeydə alınıb. Bu səbəbdən onun yaxınlarından biri hüquqi varisi kimi tanınıb. Qeyd eləyək ki, iş Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Səbinə Məmmədzadənin sədrliyi ilə araşdırılacaq. Prokurorluq Əhməd Əhmədov barəsində tibbi xarakterli məcburi tədbirlərin tətbiqi məsələsinə baxılması üçün qərar göndərib. Davam edirik. Telefonun səsinin çox olması və otaqdakı işığı söndürməməsi səbəbindən iki tələbə yoldaş arasında mübahisə yaranıb. Ötən il Bakıda yataqxanada baş verən hadisə zamanı 21 yaşlı Rəşad Muxtarov 17 yaşlı Ələkbər Mərəyevi xüsusi amansızlıqla qətlə yetirib. Sənaye və innovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzinin yataqxanasında tələbə yoldaşını 38 bıçaq zərbəsi ilə öldürən Rəşad Muxtarovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Hadisə 2023-cü ilin fevralın 8-də baş verib. Gecə saatlarında vətəndaş Elvin Kazımov Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edərək Binəqədi rayonunda bir şəxsin digərini bıçaqlaması barədə məlumat verib. Bundan 10-15 dəqiqə sonra 2007-ci il təvəllüdlü Ələkbər Mərəyevin qətlə yetirilməsi barədə Binəqədi rayon prokurorluğuna məlumat daxil olub. Sənaye və innovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzinin yataqxanasının 204 saylı otağındakı çarpayda Ələkbər Mərəyevin meyiti yastıqda, yorğanda, döşəmədə Mələfədə hamam otağında çoxlu sayda qan ləkələri aşkar edilib. Cinayəti törədən 2002-ci il təvəllüdlü Rəşad Muxtarov hadisə yerində saxlanılıb. Binəqədi rayon prokurorluğunda cinayət məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Ələkbər Mərəyevin ölümünə ürəyin və ağciyərlərin zədələnməsindən törənən kəskin daxili və xarici qan itirmə səbəbi olub. İstintaqla müəyyən edilib ki, fevralın 8-də gecə saat 2 radələrində Rəşad Muxtarov 204 saylı otaqda onunla birlikdə qalan həmin mərkəzin tələbəsi Ələkbər Mərəyevə yatmaq istədiyini bildirərək ondan otaqdakı işığı söndürməsini və mobil telefonun səsini azaltmasını xahiş edib. Bu zəmində aralarında yaranan mübahisə zamanı Rəşad Muxtarov masanın üzərində mətbəx bıçağını götürüb və arxası üstə çarpayıya yıxdığı Ələkbər Mərəyevin döş qəfəsinə bir neçə zərbə vurub. Aldığı bıçaq zərbələrinin təsirindən müqavimət göstərə bilməyən sonuncunun döş qəfəsinə və bədəninin digər nahiyələrinə Rəşad Muxtarov ümumilikdə 38 dəfə zərbə endirib. Beləcə Rəşad Muxtarov Ələkbər Mərəyevi öldürüb. Məhkəmə iclasında Rəşad Muxtarov ittiham üzrə özünü təqsirli bilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Rəşad Muxtarov 19 il müddətinə azadlıqdan məhrum olunub. Yasamalda məşhur ətçilər kimi tanınan ərazi artıq tarixə qovuşur. Burada fəaliyyət göstərən kafelər və ət dükanlarının söküntüsünə başlanılıb. Sahibkarlar əlbəttə ki, obyektlərin sökülməsindən narazıdırlar, ziyana düşdüklərini deyirlər. Aidiyyatı qurumsa əvvəlcədən xəbərdarlıq olunduğunu, işlərin plan üzrə aparıldığını qeyd ediblər. Heyvan gətirmişi qalıb burada içəridə. Əvvəlcədən xəbərdarlıq və yazılı və şifahi şəkildə bilmirəm. Mən bilməmişəm onu. Bilsən yanı qoymazdı burada qalıb. Bu digər abi. Bu dağılacaq küçələrin hamısı. 100 baş heyvan var burada. Bunu biz dinləyə bilərik onu. Sadəcə o da sizin digər obyektlər sizə xəbərdarlıq eləməmişlər. Xahiş eləsinlər buradan bircə saat, iki saat vaxt versinlər. Maşın gəlsin, yığaq qaytaraq gedir bunu. Füzuldan gətirmişik bunu biz. Yığaq qaytaraq gedir. Mən etiraz eləmirəm sökülmə. Qoş heyvan çıxarsa dağılacaq bura heyvan. Bir də bunlar. Hamısını darmadağın elədilər. Nə qədər ziyanlıq oldu bizlərə. Bayılara, zada 10 minlərlə, 20 minlərlə ziyanlığımız var. Ha, indi aparıram burada da elə çəkiliş gedir. Elə gəlin məni çəkirlər. Mən özüm Laçınlıyam. Ha, birinci də sahibkar. Bəli, bəli. İndi hökumətdir, qanun çıxardıq, icra hakimiyyəti. Yəni dağıdın, dağıdın. Xəbərdarlıq edilmişdi buna bağlı. Xəbərdarlıq yəni bir neçə dəfə elinib, elə belə elinib. 30 ildir gəlib xəbərdarlıq edirlər.
Biz hava öz latınımıza kaydandan sonra burası sökülmeliydi. Ama tez dağıttılar. Bir neçə ay bundan öncə biz televiziya vasitəsilə mətbuat açıqlama vermişdik. Məhəmməd Ağa xiyabanı küçəsindəki antisanitariya vəziyyətinə. Burada neçə illərdir, 30 ildən artıqdır ki, zəbt olunmuş qeyri-yaşayış obyektləridir, gördünüz orada. Neçə illərdir burada qeyri-qanun fəaliyyət göstərirlər. Onunla bağlı həm yazılı, şifahi xəbərdarlıq vermişdik. Buna məhəl qoymadıqlar üçün artıq biz burada söküntü işlərinə başlamışıq. Yataxananın ərazisidir. Vaxtında zəbt olunmuş ərazilərdir. Həm də tip kollecinin ərazisidir. İndi neçə ildir torpaqlarımız işğal altındaydı. Bugünə şükürlər olsun ki, torpaqlarımız işğal altından azaddır. Amma burada böyük qayıdışla bağlı, buradakı vaxtında özlərinə iş qurmuş sahibkarlar böyük qayıdışla öz vətənlərinə, öz torpaqlarımıza qayıdış ediblər. Ona görə də biz buranın ərazisinin, həm insanların gediş-gəlişin, yollarının təmin eləmək üçün, abadlıq eləmək üçün buradakı qeyri-qanun obyektlərin söküntüsünə start vermişik. Maneələr yarandı mı bu söküntü zamanı? Maneələr təbii ki, indi olur vətəndaşla aralarında, amma özlərinə bilirdilər, özlərinin xəbərdarlıq olunmuşdur. Rəsmi neçə dəfələrlə xəbərdarlıq verilib, şifahi də verilib, yazılı da verilib, özlərindən də mütəmadi söhbətlər eləmişik, görüşlər aparmışıq, abadlıqla bağlı görüşlər apardıq ki, buranı abadlaşdırın, təmiz saxlayın, antisanitariyadan azad eləyin, yəni heç birinə məhəl qoymadılar. Nizami rayonu ərazisində bir qrup vətəndaş MTK tərəfindən evlərinin təhvil verilməməsindən şikayət edirlər. Məsələyə rayon icra hakimiyyətinin rəhbərliyi qarışıb. Gəlin görək, illərdir ki, insanların həll edilməyən problemi necə yaranıb və niyə həll edilməyib? Bunların nə tər, bu incidiblər, bu uşağını didərgü saldırır. Evini demək olar ki, hava evin əlindən aldırar bunu, yola saldırır. 9 ildir küçələrdəyik. 300 manat pul verir, 9 ildə nə qədər pul devalvasiya olunubdur da. Demək, Şirin Mirzəyev küçəsi 34-də, Nizami rayonunda olan evim 2016-cı ildə sökülərək 2 il müddətində müqavilə bağlandı ki, bizə evlər təhvil veriləcək. Artıq 2024-cü ildir ki, evlərimizi təhvil vermirlər. Ev hal-hazırda hazırdır, bütün sakinlər köçüb. Sadəcə olaraq təmiri qalıb, şirkət tərəfindən təmin olunmalıdır. Şirkət rəhbəri təmir eləmir, vermir. Yəni, vəziyyət budur. 8 ildir ki, kirayələrdə qalırıq. Kirayələr 2016-cı ildən bu yana qalxa-qalxa gedir. Amma onun qarşılığında heç bir kompensasiya da ödənmir. Şirkət rəhbərini görmürük, tapa bilmirik. Zəng eləyirik, zənglərimizə cavab vermirlər. Ev hazırdır, təmir eləmirlər, vermirlər. Yəni, vəziyyətimiz budur hal-hazırda. Nə deyirlər bəs? Eləyəcəyik. Bugün eləyəcəyik, hesab eləyəcəyik. Gəh pulumuz yoxdur, vəziyyətimiz ağırdır. Amma biz də qalmışıq özümüz küsələrdə, iki körpə uşaqla qalmışıq. Valideynlərimiz görmədi, rəhmətə getdi, hamısı heç kəs görmədi. Mənzil 7-də yaşıydım, 82-ci ildə. Gəlirlər. Yəni də lahiyə əsasında söküldü, dedilər 2 ilə 24-də siz yeni mənzillərlə təmin olunacaqsınız. Olub ki, 6 il, 7 il. Özü də bir yaxından çəkərsiniz, bir dənə fəhlə yoxdur orada. İşlər getmir də deyilsin. Təmiz də yəni. Deyirlər, səbir elə, səbir elə, səbir elə. Nə qədər 8 il mən kirayışın qaldım. 55 min qabağına vermişdi, ayda da 1125 manat ödəniş eləyib, bu blokdan ev almışdıq. Sadəcə biz evin kvadratını artırmaq üçün, 2 otağı, 3 otağı kestirmək üçün bizə dedilər ki, söz verdi ki, buradan ev verəcəyik sizə, 3 otaq əlavə pul ödəyərək pul verəcək. Sonra el oldu ki, yoxa çıxdı bir müddət, ondan sonra biz şikayət eləyəndən sonra gəldi, bizə burada 16-cı mərtəbədən kvadratı aşağı olan 91 kvadrat idi burada bizdə, 81 kvadrat bu binadan 16-cı mərtəbədən ev verdi, maliyyə araşında müqavilə ilə bir yerdə. İndi bizim üstümüzdə hələ 12.250 manatda pul ödəniş eləməlidir, bu evi də təhvil verməlidir. Hələ dedilər, dekabrda hazır olacaq olmadı, apreldə hazır olacaq olmadı, indi hələ də gözləyirik. Sakinlərin şikayəti ilə bağlı tikinti şirkəti ilə əlaqə saxladıq.
ilk başta açıqlama verəcəklərini bildirsələr də, sonradan telefonlarımıza cavab verən olmadı. Məsələ ilə bağlı Nizami rayon icra hakimiyyətindən isə bildirildi ki, sakinlərin problemlərinin həlli istiqamətində rəhbərlik tərəfindən müvafiq işlər görülür. Davam edirik. Binanın fasadında aparılan təmir işləri ərazidən keçən piyadalar üçün əsil problemə çevrilib. Belə ki, 28 may metro stansiyasının yaxınlığındakı binaların birində təmir işi gedir qeyd etdiyimiz kimi və piyada səkiləri zəbt edilib. Odur ki, piyadalar avtobus zolağına çıxırlar və təbii ki, bu da insanlar üçün təhlükəli vəziyyət yaradır. May metro stansiyasının yaxınlığında binanın fasadında təmir işləri aparıldığı üçün Səkidə bu cür dəmir konstruksiyalar quraşdırılıb. Bu da vətəndaşların rahat şəkildə hərəkətini çətinləşdirir. Ərazidən keçənlər məcbur olurlar. Bax, bu cür avtobus zolağı ilə hərəkət edirlər. Bu da təbii ki, onların həyatını riskə atır. Konstruksiyaların quraşdırılması, yəni istəmədən avtobus olaraq çıxmağa təşviş buyurur insanları. Yəni, bir insan keçdikdə keçə bilər, düzdür, amma qarşıdan biri gəldikdə məcbur olub avtobus olaraq çıxmağa olur. Çox narahatam, neçə gündür buradan keçirəm, çox narahatam. Yəni, uşaqlı da keçməyə çox qorxuram. Ona görə, yəni, narahatçılıq yaradır. Yo, burada bus yolu da var, axı, rahatça gedirik də oradan. Amma bu avtobus olaraq, də indi neynik? Məcburuq. Başqa necə gedə bilərik? Buradan boyumuz çatmır arası ilə gedək. Məcburuq ki, qıraqlarla gedək də. Yəni, belədir vəziyyət. Yəni, məcbursunuz ki, avtobus zolağı ilə hərəkət edək? Məcburuq, bəli. Məcburuq. Araşdırmamızdan məlum oldu ki, ərazidəki təmir işləri Bakı Abadlıq Xidməti tərəfindən həyata keçirilir. Qurumun problemlə bağlı açıqlaması isə belə oldu. Adı keçən binada qəzalı vəziyyət yaranmışdı. Bunun da nəticəsində bina sakinlərinin başına daşlar tökülürdü. Belə təhlükəli vəziyyətin qarşısını almaq, sakinlərin təhlükəsizliyini təmin etmək üçün burada təmir işləri aparmaq olduqca vacibdir. Eyni zamanda səki olduqca dardır. Ona görə də yol hərəkəti müvəqqəti çətinliklər yaranıb. Bina sakinləri müvəqqəti olaraq yolu park tərəfdən salsalar, heç bir narazılıq olmayacaq. Burada bina sakinlərinin xeyrinə təxirə salınmaz işlər aparılır. Yaranmış müvəqqəti narazılıq tezliklə bina sakinlərinin rahatlığı naminə öz həllini tapacaq. Bakı şəhərinin abadlaşdırılması və zəruri təmir bərpa işlərinin həyata keçirilməsi üçün tərəfimizdən işlər aparılmaqdadır. Yaranan təhlükəli vəziyyət Nəsimi rayonu ərazisinə aid olduğu üçün rayon icra hakimiyyətinin də mövqeyini öyrənməyə çalışsaq da qurumdan zənglərimizə cavab verən olmadı. Gədəbəydə elə bir hadisə baş verib ki, insan deməyə söz tapmır. Üç nəfər birləşərək başqa bir şəxsə əvvəlcə döyüblər. Yetməyib, boğazına ip keçirib sürüyərək kənddə gəzdiriblər. Hələ üstəlik alçaltmaq üçün qadının ayağından döptürüblər. Səbəb nə olub? Bunu isə daha ətraflı sıradakı sujetimizdən biləcəyik. Maraqlıdır, izləyək. Gədəbəydə həmkəndisini alçaldan şəxslər saxlanılıblar. Hadisə rayonun Arıqran və Əyirvən kəndlərinin ərazisində qeydə alınıb. Rayonun Çobankənd kənd sakini Səddam Əliyev, Arıqran kənd sakinləri Təqin Əliyev və Cəbrəl Hüseynovla birlikdə həmkəndləri Kazımov soyadlı şəxsi döyərək boğazına ip keçiriblər. Daha sonra həmin şəxslər Kazımovu sürüyərək kənd ərazisində gəzdirib və Səddam Əliyevin qaynanasının ayağından zorla öpdürərək əzab veriblər. Polis əməkdaşları tərəfindən hər üç şəxs saxlanılıb. Məlumata görə hadisə səbəb Kazımovun Səddam Əliyevin həyat yoldaşına söz göndərməsi olub. Bundan sonra Səddam Əliyev qadının əmsi oğlu Təqin Əliyev və sonuncunun dostu Cəbrəl Hüseynovla birlikdə Kazımovu cəzalandırmaq qərarına gəliblər.
Ölkə ərazisində 100-dən artıq vətəndaşın hesabından müxtəlif məbləğlərdə pullarını ələ keçirən qadın saxlanılıb. Vəsaitlərin əsasən təqaüd kartlarından naməlum şəraitdə oğurlandığı barədə polis orqanlarına çoxsaylı müraciətlər daxil olub. Daxili İşlər Nazirliyinin əməliyyat texniki tədbirləri nəticəsində məlum olub ki, bu əməlləri törətməkdə şübhəli bilinən 28 yaşlı Nuranə Məmmədova taladığı kartlar barədə məxfi məlumatları tanışı Asif Səmədovdan əldə edib. Daha sonra o zərər çəkənlərin kart məlumatlarını müxtəlif mobil tətbiqlərə əlavə edərək qeydiyyatdan keçməklə hesablardakı pul vəsaitlərini nağdlaşdırıb. Eyni əmələ görə artıq həbs olunmuş Asif Səmədovunsa bankomatların yanında dayanaraq vəsaitlərini nağdlaşdırmaqda çətinlik çəkən şəxslərə yardım etmək adı ilə yaxınlaşaraq onların kart məlumatlarını ələ keçirdiyi sübuta yetirilib. Faktlarla bağlı cinayət işi başlanılıb, Nuranə Məmmədova barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, araşdırma aparılır. Və sonda əldə etdiyi nailiyyətlərlə ölkənin ən iri investisiya şirkətinə çevrilən Paşa Kapital öz maliyyə göstəricilərini açıqlayıb. 2024-cü ilin ilk rübünü olan rəqəmlər onu göstərir ki, şirkətin uğurlu strategiyası nəticəsində Azərbaycanın kapital bazarı getdikcə böyüyür. Keçirilən mətbuat konfransında şirkət rəhbərliyi nəticələri açıqlayıb. Paşa Kapital İnvestisiya şirkəti 2023-cü ilin və 2024-cü ilin birinci rübü üzrə maliyyə göstəricilərinə, həmçinin şirkətin 2023-25-ci illər üzrə strateji hədəf və planlarına həsr olunmuş mətbuat konfransı keçirib. Şirkətin idarə heyətinin sədri Ceyhun Hacıyev bildirib ki, Azərbaycanın kapital bazarında 12 ildən çoxdur fəaliyyət göstərən Paşa Kapital İnvestisiya şirkəti 2024-cü ilin birinci rübünə əsasən bazarın 50%-nə sahibdir. Dövlət istiqrazlarına Mərkəzi Bankın notları və Maliyyə Nazirliyinin istiqrazları daxildir. Artıq bazar payımız 59%-dir birinci rübün axırına. Korporativ istiqrazlar bazar payımız 24%-dir hal-hazırda. Repo əməliyyatlarında 48%-dir. Biz ən böyük repo alətinin market makeriyik. 2023-cü il ərzində xarici bazarda ümumilikdə 3 milyard 50 milyon dollar manata yaxın dövriyyə olub. İdarə heyətinin sədrinin müavini Rauf Qurbanov isə şirkətin 2023-25-ci illər üzrə strateji plan və hədəfləri barədə məlumat verib. Demək, Mərkəzi Bankın strateji hədəflərinə əsasən növbəti hardasa 3 il ərzində bu sektorun təqribən 10 dəfəyə yaxın artırılması planlaşdırılır. Odur ki, biz də bir bazarın lideri olaraq bu sahədə özümüzə müəyyən bir hədəfləri müəyyən etmişik və eyni zamanda qeyd edək ki, bizim təsdiqlənmiş strateji planımızda biz bununla bağlı müvafiq işlər, müvafiq hədəflər qeyd etmişdik, amma buna baxmayaraq, son 2-3 ay ərzində bu Mərkəzi Bankın strateji planı təsdiqindən sonra biz öz strateji planımızın yenidən baxılmasını hətta belə təşkil etdik və potensialın daha düzgün qiymətləndirilməsi, müştəri potensialının yaradılması və elə deyək də nizamlanması istiqamətində bir sıra tədbirləri artıq formalaşdırmışıq. Sonra jurnalistlərin sualları cavablandırılıb. Bildirilib ki, təqdim olunan göstəricilər Paşa Kapitalın innovativ maliyyə həllərinə fokuslanan uğurlu strategiyasının nəticəsi və Azərbaycanın kapital bazarına olan tövbəsinin ən bariz nümunəsidir. Xatırladaq ki, ölkənin lider investisiya şirkəti fəaliyyəti ərzində müxtəlif beynəlxalq mükafatlara layiq görülüb. Belə ki, Paşa Kapital Qbonds Awards CIS 2019 tərəfindən ölkənin ən yaxşı investisiya şirkəti 2021-ci ildə International Finance dərgisi tərəfindən Azərbaycanın ən sürəti inkişaf edən broker şirkəti, 2023-cü ildə ilin ən yaxşı sabit gəliri istiqrazları kimi nüfuzlu mükafatlarla təltif olunub.
Bununla da ana xəbər buraxılışından təqdim edəcəyimiz xəbərlər yekunlaşdı. Hörmətli tamaşaçılar, sizsə bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Eyni zamanda qaynar xəttimiz sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom və Baktelekomda 10-cu, Citynet-də 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda 22-ci kanalda, Ailə TV-də IP yayımda 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxmaq mümkündür. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sizə xoş izləmələr. Yenidən efirdə olmaq ümidi ilə bugünlük bizdən bu qədər.